Çok mübarekdir, hoşbaxt olsunlar. Sağ olun. Mən təbriklərə qoşulmamışdan əvvəl əvvəl sizdən çox üzr istəyirəm. Elnə xanım, sizi salamlayıram. Çox xoş oldu. Mən bir gün sizi gördüm. Ustad deyir, ağıl papaq deyil qoyasan başa. Uşağa mərifət atadan, anadan keçər. Yaxşını pisdən, pisi yaxşıdan hələ uşaq ikən o özü seçər. Bəli, bir gül açılmaqla bahar yaz olmaz. Atalar düz deyib, tökülən dolmaz. Gül ləkə bağlamaz, qızıl pas tutmaz. Əyağın gen qoymaqla serçə qaz olmaz. Kişil oğu olmaz, ədəbaz olmaz. Ona da xasiyyət binadan keçər. Bəli, bir gün binəli bəlgəli, ayalı sayalı, sirli soraqlı, yerli yataqlı, köhlü budaqlı, böyük bir nəslin kiçik nümayəndəsi Əlvan bəyimizin toy şəlniydi. Və bu fürsətdən istifadə edib, qardaş, mən səni təbrik edirəm. Və bu iki gəncə uzun ömür, can sağlığı arzu edirəm. Yəni, bütün xoş arzularımı diləyirəm. Və bu yolda onlara səadət arzulayıram. Ustad Əhməd yazır ki, qardaş, baş ağrısı deyil ki. Ustad Əhməd yazır ki, insanam deyənlər ağzın açanda xoş danışıb şirin söhbət eyləsün. Şər iş tapılmasın damarda, qanda, hamı bir-birinə hörmət eyləsün. Zaman hər fəsildə çalar öz sazın. Bəl zilbə meyləyib dəyişdirər avazın. Arzu çoxdur, ömür azdır, yol uzun. Hərə bir haqq işə xidmət eyləsin. Əhməd, kim tihdiyin, kim usurarsa, böhtan söz gəzdirib ara vurarsa, kim kimə düz yolda quyu qazarsa, Allah özü ona lənət eyləsin, biz də deyəmin. Və bu düz yolda bu iki gəncə uzun ömür, can sağlığı arzu edirik. Arzu edirik ki, xəlif, gələn il bunların qucağında uşaq gərək, o gəlin bu evdə ana olsun. Və mənim sənin bu cəmatına, Zərdəb cəmatına ürəyimdən gələn bir arzu var. İstəyirəm onu da ərmaq eləyim. Sevgi təmiz olur qəlb odlananda. Qızlar gözəlləşir nişanlananda, oğlan fəxr eləyir bəy adlananda. Yolunuz işıqlı ay olsun olsun, hər evdə eşikdə toy olsun olsun. Ceyran toru sevməz bülbül qəfəsi, sönməsin heç kəsin eşqi, həvəsi, ucalsın hər evdə qoy körpə səsi. Bu sevinç hamıya pay olsun olsun, hər evdə eşikdə toy olsun olsun. Nə kədərli olun, nə də fərişan, çoxalsın dünyada gülən, danışan. İstərəm Allahdan, bax bu toy, bu nişan, nə qədər həyat var, qoy olsun olsun. Hər evdə eşikdə toy olsun olsun. Sevinsin atalar, gülsün analar, min sevinç gətirsin bu gün bu mağar. Bax bütün bu zərdaflılara bir arzum var, hamınızın evində qoy olsun olsun, hər evdə eşikdə toy olsun olsun. Çox sağ olun, eşq olsun. Elnara xanım, siz bir seygahla mən oturacağım bir hor. Əgər məni siz dəbər söz, iki yarfaq o seygahın arasında söz deyəcəm. Qoy uşaqlar onu bu tarixin canlı yaddaşına yazsınlar. Gələcəkdə baxanda desinlər, orada bir keçəl oğlan vardı İsmail'dan. Nə ləzzətli sözlər deyir. Çox sağ olun, çox mübarəkdir. Xoşbaxt olsunlar, xalil, səni təbrik edirəm. Çox sağ ol qardaş, keçəliyə görə narahat olma, keçəl kişilər adətən alim olur. Sən ilə alim kimi danışırsan maşallah. Yaxşıca alqışlar gəlsin qardaşımızın ünvanına. Bu zərdabi yurduna, ümumiyyətlə xalqımıza sözün ziyanın zərəri yoxdur. Söz mənəvi qidadır, nə qədər söz bilirsən danış qınam. Deyir sözü deyir söz bilənə, çünki sözün qiyməti var. Söz hərdən zəhər də dar, sözün şəkər təhməti var. Bir sözü demək üçün gər olasan xiridarı, çünki səhv sözdə yənin eldə böyük töhməti var. Cahanda varidatam, malam, mülküm, ay qalib sözdür mənim. Dildə xoş sözdə yənin kül üzəri sərvəti var. Söz deyib söz eşitmək, bil ki böyük səadətdir. Göz görüb dil söyləyən sözün böyük qüdrəti var. Teyyubam, elnariyam, öz xəlqimə söylənəsi vardır sözüm. Xoş sözün qəlbə deyən ruhiyyənə ləzzəti var. Yəllərə xanımı dinləyin, oxusun, oxusun. Təklif var ki, oxusun. Səs verəyin. Alqışlarla səs verəyin. Nə gəməsin, Aqdır. Valla, sizin hər birinizin danışıq mənim üçün xoşdur. Onda eləşəyim, mən oxuyum. Əgər ürəyiniz istəsə, doğrudan da siz dəbərsəz. İndi görün, gör bu insandan nə qədər böyük duyulur. Sözü,
sözü deyir, yiyəsi deyir. O keçəlliyi haqqında danışdı, gözümüzə ışıq düşür. Keçəyləşkilən, oxuya gələrsən Allah. Hələ keçəldi öyrə. Yaman dedə. Hatta sən də çox sadaşma kişiyəm. Bir kəlmə söz desən. Xərlin dostu bizim qardaşımızdır. Gotta go.
ettim coşkun çaylara. Coştum çaylara, beni sevdirə bilmedim sana, özümü sevdirə bilmedim sana. Bir kelime demedim özüne seni, bir kelime demedim özüne seni, can de can dedim. Sözüne seni nece göründümse gözüne seni, nece göründümse gözüne seni, beni sevdire bilmedim seni, özümü sevdire bilmedim seni. Deyir bu dünya kimine kef, kimine dehşet. Bunları qanana yazığım gəlir. Durub düşündükcə ömrün sonunu insanam, insana yazığım gəlir. Qəmdən ağarmaz mı başı ovçunun? Gözündə qurmaz mı yaşı ovçunun? Dəyəndə gülləsi naşı ovçunun? Yaralı ceyrana yazığım gəlir. Həyat yollarında ağartdım bir çək. Bax bu Qasım Arifdir, biləsiz gerçək. Cüt olan milçək də qalib gələcək. Tək olan aslana yazığım gəlir. Tək olan aslana yazığım gəlir, eşq olsun. Ömürdə gözləmir axı nə yediyəm. Tələlər götürdüm, acılar yediyəm. Nə deydi şair təbiətidir ay Qasım, mənim təbiətim dünya təbiətinə yazığım gəlir. Belə zəmanəyə, belə dövrana, tanrı millətinə yazığım gəlir. Mən sənə a dostum eyləyim ərzi, tamam dəyişibdir həyatın tərzi, pozulub ədalət, nizam tərəzi, Quran surətinə yazığım gəlir. Bu dünyana haqqa, haqqa uludur, yolumuz gedilən ömür yoludur, teyyuba mürəyim sözlə doludur, könül şeiriyyatına yazığım gəlir. Çıxmır gülüm səni ilə ötən günüm. O günlərə necə dönüm yenə səni sevmək üçün. Gəl gülüm gəl sən yanıma, çarəsən xəstə halıma, qonaq ol ki xəyalıma yenə səni sevmək üçün. Sönməyir eşqin havası, yatmayır tali davası, bəs sən haçan qayıdası yenə səni sevmək üçün. Teyyubun gözü yoldadır, ürəyi qəlbi dardadır. Qoy gəlsin sevdan hardadır, yenə səni sevmək üçün, yenə səni sevmək üçün. Kaş bu qayalar yar, dindirə
şu dağları döndürebildi. Dönmez inatları döndürebildi. Özümü hamıya sevdirebildim. Ben sevdirebilmedim sana. Özümü sevdirebilmedim sana. Demedim yaramı yandır dağla sen. Dedim məlhəm elə onu bağla sən. Kədərli kədərli oxumaqla sən kədər dünyasında etdi şah məni. Oxuma, öldürəcək bu muğam məni. Muğamın bir gözəl gəlindir qaşı yay kimi. Ömrümə verilən şirin pay kimi. Coşan, çalxalanan, coşqun çay kimi. Silib aparacaq bu sellər məni. Oxuma, öldürəcək bu muğam məni. Eşma, çox fəyir. Got it.